Bakı Ağır Cinayətlər Məhkəməsində Qarabağ müharibəsi iştirakçısı Bozqurt batalyonunun komandiri rəhbərlik etdiyi saytdakı yazılara görə cinayət məsuliyyətinə cəlb olunan tərəf info saytının baş redaktoru Nurəddin İsmayılovun işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Zeynal Ağayevin sədirliyi ilə keçirilən iclasda Nurəddin İsmayılovun vəkili Elçin Sadıqov hüquqlarını müdafiə etdiyi şəxsin barəsində cinayət işinə xitam verilməsi haqda vəsadət qaldırıb. Vəkil bildirib ki, baş redaktorun məsuliyyətə cəlb olunmasına əsas olan məqalələrin ikisi də başqa media orqanlarından götürülüb. İstinadla dərc olunur. Yazılar əgər özümüzünkisə, özümüz hamız altında olur, özümüzünkisə olmasa istinadımızı veririk. Və istinadımızı verilənən sonra 60-cı maddənin 3-cü bəndinə əsasən biz məsuliyyət taşımırıq. Çünki bu yazılar gedib internet resurslarında və təqsib olunmuyub. Mənə də işi açıblar iyul ayının 13-dən saytı da bağlayıblar tərəf info saytında. İşi də açıblar iki dənə məqaləyə görə. Biri Musavat.com-un məqaləsi, o hələm 4-5 ay əvvəl yazılmışdı. Biri də Reportyor Info-nun məqaləsi. Etibar Pirverdiyevin bütün Azərbaycanın başına getirdiyi oyunla bağlı. Hansı ki, axırda da Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev sübut elədi ki, doğrudan da bu yazılar hamısı düzdür. Kütləvi informasiya vasitələri haqqında qanunun 62-ci maddəsi isə başqa media qurumunda yayımlanmış və təqzib edilməyən materialın təkrar dərcinə görə məsuliyyətdən azad edir.